Salam, hər vaxtınız xeyir olsun əzizlər. Bu videoda biz tikintidə, təmirdə verilən zəmanət haqqında danışacağıq Samir bəylə. Ümumiyyətlə, tikintidə evi tikən zaman, fərdi yaşayış evlərindən söhbət gedir, evi tikən zaman bəzi şirkətlər qarantiya verirlər. Yəni, bu qarantiya 20 il, 30 il civarında dəyişir. Həmən qarantiyanı təmirədə mi verirlər, yoxsa tək tikintiyə mi aiddir həmən qarantiya? Ümumiyyətlə, buna hamısı bir yerdə mi qarantiya verilir? Ondan başqa da, yəni, qarantiya necə verilir, onları müzakirə edəcəyik bu videoda. Samir bəy, qarantiya ümumiyyətlə necə verilir? Yəni, zəmanəti nəyə görə verirlər, nəyə əsasən verirlər? Yəni, orada istifadə olunan materiallar falan, bir də bunların hamısını aydınlıq gətirir. Bəli, tikintiyə də zəmanət verilir, təmirə də zəmanət verilir. Bir də burada fərqli var ki, materiala verilən zəmanət, bir də xidmətə verilən zəmanət. Tikintiyə təbii ki, uzun müddətli zəmanətlər verilir. Yəni, ardısı 20 il, 30 il. Verilə bilər. Amma təmirdə təmir materialları, üst materiallar olduğundan istehsalat da fərqlidir də. Onların deməli, zəmanəti 5 ilə, 10 ilə kimi verə bilirlər. Burada da fərqli var, yəni xidmətdən asılıdır. Yəni istehsalçı ayrıdır, bunu icra edən deyək ki, şirkət ayrıdır. Burada fərq nədir? Yəni istehsalçı keyfiyyətinə zəmanət verir, materialın. Öz materialının keyfiyyətinə. Bəli, öz materialı, istehsal elədiyi materialın keyfiyyətinə zəmanət verə bilər ki, məsələn, bu material, deyək ki, 3 ilə, 5 ilə, 5 il zəmanəti var. İndi həmən zəmanət verilib, onun məsuliyyətini dizayn, tikinti, təmir şirkəti daşıyırmı? Yox, zəmanət, əgər sertifikatını alırsa, daşıyır. Müqavilələri varsa, daşıyır. Müqaviləsi varsa, xidmətdə onu göstərirsə, sertifikatı varsa, daşıyır. Yox, əks təqdirdə təbii ki, daşıya bilməz. Ancaq böyük əksəriyyətdə yəni, müqavilə ya da sertifikat olmur da, yəni çox vaxt olmur belə şeylər. Olanlar da var, olmayanlar da var. Yəni, o keyfiyyətli materiallara aiddir. Yəni, məsəl üçün, belə deyim də, yəni, büdcətli variant evlər tikiləndə ya da təmir olunanda onlarda elə şeydən təbii ki, söhbət gedə bilməz. Düzmü? Bəli. Yəni, ancaq belə sertifikatı olan, bahalı, belə deyək də, bahalı zəmanət, materiallarda, yəni, deyək belə, yəni, adı elə gedir bahalı zəmanət materiallarda. Zəmanət belədir ki, məsələn, zəmanət mən tikinti şirkəti deyək ki, hansısa bir 100 kvadratlı, məsələn, 100 kvadrat metr sahəsi olan evi, ümumi sahəsi olan evi tikir, təhvil verir, onun, deyək ki, 30 ildə tikintiyə zəmanət verir və təmirə də 5 il zəmanət verir. Orada maraqlı sual odur da, yəni, 30 il qarantiyaya zəmanət verir. Yəni, 30 il zəmanət nəyə verir? Məsələn, orada armaturdan istifadə olunur. Orada təbii ki, təməldən düz axırıncı son istifadə olunan materialına kimi. İşçiliyinə, yoxsa materiala? Yox, materiala yenə də əvvəldə dediyimiz kimi də. Materiala, material verir ki, beton. Məsələn, betonu istehsal edən hansısa bir zavod var. Betona zəmanəti ancaq o beton tərəfində, əgər sertifikatı varsa, burada icra eləyən, tikintini aparan şirkət və yaxud da briqada tərəfindən müqavilələri varsa, onda briqada, şirkət onun üzərinə götürə bilər. Çünki betonu istehsal eləyən təşkilat başqadır. Yəni, orada da insan əməyi var. Sadəcə onların işləri, bunların işləri ilə üst-üstünə düşmür. Yəni, onlar işi istehsalçı kimi materialı, betonu, çıngılı, sementi, qumu, çıngılı birləşdirib bir beton istehsal edirlər. Və buna da bir zavod zəmanət verə bilər. Zavod da zəmanəti, icraçı zavoddan zəmanəti alır və onu da xidmətinə daxil eləyə bilər. Yəni, bu halda ola bilər. Yəni, onlar yenə də o sertifikat falan belə şeylər olmalıdır, müqavilələr olmalıdır aralarında. Təbii ki. Qaldı ki, digər materiallar, məsələn, mişar daşından ən çox, mişar daşından, kərpiclərdən istifadə olunur. Məsələn, mişar daşı... Təbii bir daşdır. Təbii daşdır. Onun üzrə tikintisinə zəmanəti, icraçı, şirkət, hansısa təşkilat verə bilər. İşçiliyinə. Bəli, işçiliyinə ki, söhbət tək o materialin keyfiyyətindən getmir də, onun işləmək prosesində, düzgün qaydalar işləməsinə görə də zəmanət olmalıdır. Təbii, xidmətə görə zəmanət olmalıdır. İndi bəzi materiallar var ki, Avropadan gəlir, məsələn, digər ölkələrdən gəlir. Onların da, əgər sertifikatı zəmanəti varsa, onu alıb, onda istifadə elədiyin materiala, göstərdiyin xidmətə zəmanət verə bilərsən. İşçilik özü də böyük rol oynayır da. Amma məsəl üçün, ola bilər material, bahalı material olsun. Ancaq onu, belə deyim də, ucuz işçiliklə həyata keçiriblərsə, aşağı qiymətdən olan bir işçiliklə həyata keçiriblərsə, orada keyfiyyətdən söhbət gedə bilməz artıq. Keyfiyyət orada zaman keçdikcə məhv olacaq keyfiyyət. Keyfiyyətin xidmətdə aşağı salınmasıdır da. Keyfiyyət, əgər materialın deyək ki, yüksək keyfiyyəti var. Məsələn, deyək, döşəmədə istifadə olunan laminatın sıxlığıdır, orada istifadə olunan digər o qatqı materiallarının istifadəsi. Düzgün qaydada bu istifadə olunur və istehsal olunur material. Amma qaldı ki, onun xidmət vaxtı
vurulması, onun bərkidilməsi. Bunlarda keyfiyyətsizlik olarsa, hə, o yüksək materialda sabahları keyfiyyətsiz material kimi görmək olar. Amma ən əsası, yəni bilirsiniz, tikintiyə yenə deyirəm, tikinti belədir ki, məsələn, təməldən başlayır, deyək ki, hansısa bir evin tikintisi də. Təməldə istifadə olunur məftil, torun toxunmasında armatur, bir də beton. Bunların üçündən birləşib təməl əmələ gəlir. Təməldə hər birinə ayrıca sertifikat verilməlidir. Amma qaldı ki, tikintisinə, sonra son materiallar, təmir materiallarına, hər birinə onda ayrılıqda sertifikatlı zəmanət verilməlidir. Yoxsa belə olduğu halda ümumi zəmanət verirəm, hə, 30 il təmirdə elə materiallar var ki, məsələn, təmirdə elə materiallar var ki, onların ömrü 5 ilə kimidir. Deyək ki, materialda materiala farqı var. Divarın mənzilin təmirində, son təmirdə, məsələn, divar kağızlarına 5 ildən çox zəmanət verə bilməzlər. Müddətlər var hamısının, kafeldir, qranitdir, digər materiallarda. Hərəsinin özünün istifadə olunan müddətləri var. Hal-hazırki dövrə görə, hal-hazırki dövrdə, yəni bizim gördüyümüzü deyirəm, bizim araşdırmalarımızın nəticəsini deyirəm, yəni fəaliyyət belə göstərilir də. Zəmanət verilir işçiliyə, yəni hal-hazırda vəziyyət bu cürdür. Yəni zəmanət işçiliyə verilir. Materiallarda da orada müəyyən materiallara verilir. O da Samir bəy demişkən sertifikatı olan materiallara. Həmin materiallarda belə deyim, sertifikatı olan bahalı materiallar. Yəni bizdə belə deyirlər də, bahalı material. Ancaq bahalı deyil əslində, o keyfiyyətli material olmalıdır. Daha düzgün olar da adını keyfiyyətli material desək. O bir materiallar məsələn onlar keyfiyyətcə daha aşağı olur. Bu keyfiyyətli materialı desək. Düzdür? Yox, keyfiyyətli, keyfiyyətsiz biraz düzgün anlama gəlmir. Məsələn belə bir şey var da. Deyək ki, məsələn, birinin ömrü, hansısa materialın ömrü 5 ildirsə, o birinin ömrü 8 ildir. Uzun müddətliyi var. Uzun müddəti, müddət fərqi var. Sadəcə keyfiyyətsiz, ucuz təmir deyirlər, sonra deyirlər ucuz tikinti. Orada istifadə eyni materialı aşağı keyfiyyətlə də istifadə eləmək olar, yuxarı keyfiyyətlə də istifadə eləmək olar. Yəni, bütün materialların müddəti var. Yəni, bütün materialların o satış məbləğinə görə özünün ömrü var, vaxtı var. Sadəcə ona keyfiyyətsiz material kimi, hər bir materialın keyfiyyəti var təbii. Müddəti var da. Hə, baxır necə istifadə olunur və necə təqdim olunur. Bunlar hamısı fərqlidir. Ki, təqdim olunmaqdan da çox şey asılıdır ki, məsələn, bilirsən ki, bu detal, deyək ki, məsələn, laminatdır da, bunlar da klasslara görə bölünür, sıxlığına görə bölünür. Onların 5 il müddəti ola bilər. Bunu kiməsə deyirsən 8 il, 10 il edəcək. O düzgün fikirdir. Ancaq burada zəmanətə uyğun bir nüans da var, onu da istəyirəm aydınlıq gətirək. Məsəl üçün, olur da belə hallar olub, evin tikintisi olunca öncə, məsələn, simetə çıxarılır. Simetə çıxarılanda müştəriyə təklif olunur ki, təməlin qazıntısından başlayır da hər şey. Təməlin qazıntısı, təməlin özünü, məsəl üçün, dərinliyi, eni, içinə atlası armaturların keyfiyyəti, armaturların sayı, sonra orada yəni toxumalar, onlar hamısı böyük rol oynayır da. Bu tələblər, bu qaydalar, yəni yeri-yerində olunmur, bəzən olur elə hallar. Yeri-yerində olunmur, sonra nəsə bir şey baş verəndə artıq şirkəti günahlandırmağa başlayırlar ya da ki, başqa o işi eləyən insanı günahlandırmağa başlayırlar ki, yəni zəmanət verməlisən. Artıq tələbi orada başlayırlar, tələb eləmək. O qaydaları var da, məsələn, konstruktiv layihədə qaydası belədir ki, məsələn, təməldə torun toxunmasında orada məftillərin bağlanması ara məsafələri var. Onlar düzgün qaydada olmalıdır. Məsələn, evin baxır yük götürməsinə görə elə armaturun keyfiyyət məsələsi də var da. Armaturu alanda da ucuz armatur axtarırlar. Keyfiyyətli armatur alınıb, istifadə olunub materialdan. Sadəcə orada 4 dənə atılmalıdırsa armatur, məsələn, üst qatda 4 dənə, altda 4 dənə. Məsələn, o evin hündürlüyünə görə, evin yük götürməyinə görə, yükləməyinə görə nəzərdə tutulur. Onu 3-2 dənə atırsansa, lap keyfiyyətli materialdır. O sabahları o yükü daşımaya bilər. Məsələn, deyək ki, fövqəladə hal olarsa, force majeure hallarda, su daşqını olarsa, nəsə, belə bir zəlzələ olarsa, bu hallarda artıq orada armaturun sayına görə, yəni dəmir filizlərin sayına görə orada yükün götürülməsi var. Yəni, qaydasında konstruktiv düzgün qoyulmalıdır. Bunlar var. Betonun, deyək ki, markasını 300 verməmişsən, 400 verməmişsən, ancaq armatur sayına hazırlamışsan. Bu fərqlər var. Beton dediniz, betondan bağlı da bir sual yaranır. Deməli, çox vaxtı simetə çıxaranda müştərilər artıq 400 marka tələb edirlər. Yəni, hər şeyə də 400 marka tələb edirlər. Yəni, bu da düzgün yanaşma deyil məncə. Təbii ki, elə hamı fikirləşir ki, məsələn də 400 marka olsa daha yaxşı olar. 400 marka olsa daha yaxşı olar. Onda haradasa özünün istifadə edilməsi yeri var. Tam formada, məsələn, 300 marka, 350 marka normaldır. Amma tam o yerinə uyğun, məsələn, urvin düz olmalıdır, verilən beton
deyək ki, 40 santimetre enində divar tikilirsə, təbii ki, hər tərəfindən çıxıntıları qalmalıdır. İstifadə olunacağı yer var da. Yəni, istifadə... 400 markanı hər yerdə də istifadə eləmək düzgün deyil. Təbii ki, də, yer, torpağın reliefinə görə, quruluşuna görə istifadə olunmalıdır. Məsələn, nəmli yerdə ola bilər ki, suyun içərisində beton verilir, kolonlar quraşdırılır, deyək ki, su içində tikilən hansısa bir tikinti. Orada 400 markadan və 500 markadan istifadə eləmək olar. Məsələn, hovuzlarda istifadə eləmək olar. Olur, daha doğrusu. 400 marka vermək olar ya, yəni bu labiddir. Sadəcə, yəni uyğunluğuna görə, yəni qaydasında işlənərsə, həm torun toxunması, armatın istifadə olunması, frezlərin, həm də betonun 300 markada kifayət qədərdir. İndi bu danışdıqlarımızın da zəmanətlə bağlılığı çoxdur. Bəli, bəli. Zəmanətlə bağlılığı çoxdur. Yəni burada yəni hər şey normativlərə uyğun olaraq işlənirsə, tikinti ümumiyyətlə normativləri var tikintinin. Tikinti normativlərinə uyğun olaraq işlənirsə, onun garantiyası da olur, bəli. Zamanatı da olur. Təmirdəki, təmir də o qaydada, yəni normativlər, hər şey öz qaydasında olursa əgər, onda onun zamanatı olur. Materiallardan bəli də düzgün istifadə eləmək. Yəni, materiallardan düzgün istifadə. Divar kağızını yapışdırarkən, məsələn, hər divar kağızının özünə aid yapışdırıcısı var. Bəli, bəli. Düzgün istifadə olunmalıdır ki, sıraları aid deyə divar kağızı bahalı ola bilər. Amma onun yapışdırıcısı ya, keyfiyyətsiz olanda divar kağızının üstünə atmaq olmaz. Onu yaxşı dediniz. Çox olur. Məsəl üçün, müştəri zəmanətdə istəyir. Ancaq necə olur? Gedir bazarda araşdırma aparır, tutaq ki, qapı alacaq. Məsəl üçün, qapı alacaq da. Araşdırma aparır, baxır ki, bu qapı keyfiyyətli qapıdır. Həqiqətən sertifikatı var, yəni garantiyası, hər şey öz yerindədir. Ancaq həmən qapı 50 manat, 100 manat bahadır. Gedir həmən qapının alternativini axtarır. Yəni ucuzunu axtarır. Yəni ucuzunu 50 manat, 100 manat ucuzunu axtarır. Sonra nə baş verir? Yerləşdirilir qapı, üstündən bir zaman keçir, qapı problem verir. Problem yaşanır qapı ilə bağlı. Artıq müştəri o anda başlayır zəmanət axtarmağa və kimlərsə günahlandırmağa başlayır. Yəni hal-hazırda yəni bu belə baş verir. Yenə də əziz izləyicilər, yəni zəmanət istəyirsinizsə, zəmanətə uyğun olaraq araşdırma da aparmaq lazımdır. Zəmanətə uyğun olaraq araşdırma aparmaq lazımdır ki, zəmanəti sonra tələb eləyə biləsiniz. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənə qədər. Hamıya gözəl evlər arzulayırıq. Sağ olun.